Türkiyə əleyhinə məqamların yer aldığı Odda İki Bacı filminin Bakıda nümayişi baş tutmayacaq. Almanya'nın Azərbaycandakı səfirliyi və Avropa İttifaqının nümayəndəliyinin filmin nümayişi ilə bağlı təşəbbüsü kəskin etirazla qarşılandığından geri addım atılıb. Almanya səfirliyi ilə bildirilib ki, səhv anlaşılmama üçün filmi nümayiş etdirməməyə qərarına gəliblər. Bununla belə, bugün İctimaiyyət nümayəndələri filmin nümayiş etdiriləcəyi elan olunmuş Landmark'ın qarşısına toplaşaraq Türkiyə əleyhinə hazırlanmış filmin nümayiş etdirilməsi təşəbbüsünə kəskin etirazlarını bildiriblər. APA haber verir ki, aksiya iştirakçıları təşəbbüskarların niyyətini pisləyib. Qardaş Türkiyəyə dəstək nümayiş etdirərək, Türkiyə Azərbaycandır, yaşasın Türkiyə Azərbaycan, Almanya səfirliyinə ağır olsun, rədd olsun PKK, rədd olsun teröristlər, terrora stop və digər şüarlar səsləndiriblər. Qeyd edək ki, iki gün öncə Almanya səfirliyi Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi ilə birlikdə sözü gedən filmin Azərbaycanda nümayiş olunacağı barədə məlumat yaymışdı. Məlumatda qeyd olunmuşdu ki, kinoteatrlar filmin nümayişini təxirə saldığı üçün film Avropa İttifaqı Film Festivalında göstərilə bilməyib. Filmin 5 dekabr 2022-ci il bazar ertəsi saat 19:00-da Landmark'ın 3-cü kinoteatr zalında nümayişi nəzərdə tutulurdu. Xatırladaq ki, Odda İki Bacı filmini Azərbaycan kinoteatrları yayımlamaqdan imtina edib. Filmdə Almanya Bundeswehrinin hərbiçisi olan Rojda Xani İraqda Kürt hərbiçilərə IŞİD-ə qarşı döyüşmək üçün təlim keçir. Amma kimsə bilmir ki, o əslində itkin bacısı Bəlivanı axtarır. Həmçinin filmin sujet xəttində Türkiyə hərbiçiləri qəddar, qaniçən, məkilli, potensial düşmən kimi göstərilib.